İdlib'de Suriye ordu birləşmələrinin Türkiyə silahlı qüvvələri mövqeylərinə endirdiyi aviasiya zərbələri nəticəsində 33 əskərimiz şəhid olub. Haber Global'ın məlumatına görə bu sözləri Türkiyənin Suriye ilə sərhəddə yerləşən Hatay bölgəsinin valisi Rahmi Doğan deyib. Yerli vaxtla 03:45-də verdiyi açıqlamasında Doğan yaralı türkiyəli əskərlərin vəziyyəti barədə də danışıb. Doğan xəstəxanaya yerləşdirilən 32 əskərin heç birinin həyatı üçün təhlükə olmadığını vurğulayıb. Xatırladaq ki, fevralın 10-undan etibarən Türkiyə silahlı qüvvələrinin endirdiyi zərbələr nəticəsində Suriye ordu birləşmələri 1709 itki verib. Türkiyə ordusu həmçinin 55 tank, 3 helikopter, 18 rehli maşın və 29 top məhv edib.